Azərbaycanda ən çox Santa Fe çəkən mənəm deyəsən. Deməli 2017 Santa Fe-m olub, çəkmişi. 2019 Santa Fe-m olub, çəkmişi. İndi də 2021 Restyling Hyundai Santa Fe. Siz bu avtomobilin dizaynına baxın. Mənim avtomobilim orada dayanıb. Hər iki dizayna baxanda fərqi hiss edirik. Yəni bu işıq o işıqdan fərqlidir. Bu işıq o işıqdan fərqlidir. Bu radiator barmaqlığı o radiator barmaqlığından fərqlidir. Üstəgəl ölçüləri də fərqlidir. Yəni bu avtomobillərin həm uzunluğu, hündürlüyü eynidir, eynidir və təkər bazası artıb. Nəticədə bu avtomobil daha geniş olub. Amma mühərrikə baxanda eyni mühərrikdir, eyni sürətlər qutusudur. Gəlin ön hissədən başlayaq. Burada torun çəkici. T hərfində gündüz hərəkət fənərləridir. Və bu çox yaxşıdır. İki LED işıqlardır. Düzdür, qarşı tərəfdən gələndə işığın kəsilməsi falanı yoxdur. Heç məndə o birisində də elə yox idi. Amma bu döndüyün zaman kənarları işıqlandırılması məsələsi var. Ki bundan öncəki Santa Fe-də vardı. Ön radiator barmaqlıqları daha da, məsələn məndə burada kəsilirdisə, bu daha da uzanıb və burada keçmir. Bilirsiniz nəyə işarə verir? Sanki Tussonun radiator barmağının arasında gizləndiyi işıqlar var. Ha? Ona işarə verir və təzə Santa Fe 2023-cü il Santa Fe, artıq bu tam yeni Santa Fe sayılacaq. O zaman yəqin ki, onun içərisində bir işıq olacaq. Bu isə restyling olunmuş Santa Fe-dir. Radiator barmağının arxası çox genişdir və əl girir. Burada kamerası var və yəni bu avtomobildə 360 dərəcə kamera var. Məndə isə 360 dərəcə kamera yox idi. Çünki mən 2019-da bu avtomobili alanda o full salonunda 360 dərəcə kamera nəzərdə tutulmamışdı. Burada 360 dərəcə kamerası var. Bu hava çəkici sadəcə dizayn üçündür. Yəni tam olaraq yox, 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 burdan var. Bax, burada bir də yeri var. Hava çəkə bilir. Amma bir şey o köhnə Santa Fe-də olduğu kimi yenə də burdan belə ara kəsməsi var. Mənə görə qabaq kapot məsələ burdan başlasaydı, yəni məs burdan açılsaydı və ara kəsmə olmasaydı, bax bu cür qara daha yaxşı görünəcəkdi. İkinci bir məsələ, mən avtomobilin duman işıqları yoxdur, çünki bizim kimi yerlərdə duman işıqlarına ehtiyac qalmır. Çünki bu işıqlar dumanı kifayət qədər yara bilirlər. Amma məndə o birisi tərəfdə aşağıda idi duman işıqlar. Bunda isə yoxdur. Yeri gəlmişkən artıq bir çox istehsalçılar bizim coğrafiya üçün duman işıqlarını vermirlər. Çünki bu işıqlar ona imkan verir ki, sən ətrafı işıqlandırasan. Avtomobilə yandan baxanda onun artıq siz bütün ölçülərini görürsünüz. Hündürlüyü, eni, çəkisi və təkər bazasını. Amma ən ləzzətli yeri bu təkərləridir. Bu təkərlər Ioniq 5-də ki, 2 aydan sonra Ioniq 5 elektrik Azərbaycana gələcək və mən onu test edəcəm. Ioniq 5-də də bu cür disklərdir və disk çox xoşuma gəldi. Məndə disklər belədir. O da pistör, öz aramızdır. Yəni, o disklər də pistör, amma bu çox qəşəng idi. Yəni, adam istəyir testdən sonra çıxartsın öz maşınına bağlasın ki, valla belə vermişdiniz. Amma nə xoşuma gəlmədi. Açarsız daxil olmanı, bax, məndə də eyni cür qara plastik neyliblər və bu çox pis görsənir. Əslində, bunu sensor düymə eləsəydilər və bu plastiki çıxarsaydılar, çox yaxşı olardı. Amma belə baxanda, yəni qara olanda, hə, okey, bilinmir, amma ağda dəhşət bilinir. Və ya göydə də biraz tünddürsə, yəni bilinir. 360 dərəcə kamerada buradadır. Keçir arxaya, yəni bunun böyüdüyünü bilirik və arxa stop işıqları da mənkindən fərqlidir və burada da yenə T şəkilli, torun çəkici şəkilli LED işıqlardır. Burada davamlı olaraq
stop işıqlarının davamı gedir. Və yenə də buradan işıq qaytarıcını qırmızı rəngdə yenə burada təkrar ediblər. Mənim avtomobilimin arxasına baxanda səs boğucular görünür, yəni 2019 Santa Fe-lərdə. Burada isə bunu tam altda məhz almanlar kimi gizlədiblər. Xarici görkəmində sözün açığı mənim avtomobilimdən daha qəşəng görünür, amma mənimki də pis görsənmirəm, onu bir dənə vinillə qəşəngdir. Bu arada satıram onu. Hə, keçirik bagaj hissəsinə, əgər arxaya gəlmişik isə vururuq. 1100 litrdən artıq bagaj həcminə malikdir və 7 nəfərliydir. Mən bilirsiniz ki, artıq 7 nəfərlik avtomobillərin əleyhinəyəm. Və niyə görə? Çünki 7 nəfər mənə çox nadir hallarda lazım olur. Amma bura, fikir verin, necə geniş olduğunu göstərmək üçün. Qardaş, yəni rayona belə gedə bilərsən. Tam belə bir adamın, hətta bir balaca uşağı da yanıma oturtdurub oynaya-oynaya və yata-yata gedə biləcəyiniz həcmdə bir bagaj həcminə malikdir. Eyni cür arxada digər Santa Fe-də olduğu kimi bir dənə USB vurublar ki, üçüncü sırada oturan bir USB-dən istifadə etsin, bir 12 voltluq var, arxa oturacaqların düymə ilə bağlanması var ikinci sıranın və kondisionerin buradan idarə edilməsi. Bir dənə panorama lüktü burada, bir dənə də bura versəydilər şüşə, super olardı, başın üstü daha açıq ola bilərdi. Bu xalçanı qaldırdıqda isə biz üçüncü sıranın oturacaqlarını görürük. Məndə də üçüncü sıranın oturacaqları məhz belədir. Cəmi 4 dəfə açmışam. Yeri gəlmişkən üçüncü sıra oturacaqları da avtomobilə ağırlıq verirlər. Gəlir keçirik bu hissəyə. Burada bir jaluzdur, kiçik hissələrdir. Hansı ki damkrat və s. ciplərdir yerləşdirə bilirsiniz. Nəticədə, yəni bu hissənin mənim Santa Fe-mdən böyük bir fərqi yoxdur. Bütün fərqlər avtomobilin içində baş verir. Amma gəlin biz kapot altına da baxaq. Beləliklə, bu avtomobildə 2.5 MPI Smart Stream G2.5 mühərrikdir. Bu mühərrik 180 at gücüdür və 0-dan 100-ə 10.8 saniyə yığır. Çünki paraleldə bundan 2 keçiricili robot 6 pilləli sürətlər qutusudur. Sürəndə mən sizə deyəcəm 6 pillələrin indiki halda mənfi tərəfi nədən ibarətdir? Çünki məndə də 6 pilləlidir. Bu özü bir problem yaşadır, amma sözün açığı mənim 2 iradım var. Burada söhbət mühərrikdən və sürətlər qutusunun bir-birindən sinxron çalışmasından getmir. Təbii ki, bu sizə qənaətdə və avtomobilin idarə edilməsində problem yaratmaz, amma suallarınız yarana bilər. Əsas məsələlərdən biri mühərrik hissəsinin üstünün bağlı olmamasıdır. Biz bundan daha ucuz avtomobil çəkmişik. Ucuz deyəndə bu avtomobilin artıq qiymətlərini görürsünüz. Yəni 2019-un Santa Fe-sində üstü bağlı deyil. Okey. Amma 2021-ci ildə artıq bundan ucuz Çin avtomobilləri hansı bu mühərrik hissəsinin üstünü bağlayırlar. Bilirsiniz nəyə görə bağlayırlar? Biz bu hissələri görməyək deyə. Bax, sözün açığı, yəni bunun üstünü bilmirəm, hansısa bir formada bağlayıb bunu, məsələn, heç bunun üstünü bağlamadan, yəni buranı bağlaya bilərdin, bunun ancaq belə qapaqları qalardı, rahat surətdə, yəni həqiqətən estetik deyil, gəlin razılaşaq. Mən durub yalanan tərif edilməyəcəm. Hə, bunu daha yaxşı eləyiblər səs keçiriciliyi baxımından, özümkünə baxanda fərqi görə bilirəm, amma burada bunun olması artıq o qədər də ürək açan deyil. Eyni şey sol tərəfdə də var. Bunu bağla da, yəni bunu bu tərəfdən bağla, bunu da bu tərəfdən bağla. Hə, bu avtomobilin yeri gəlmişkən Tucson-un hibridləri də var. Bilirsiniz ki, son 3 ildə istehsal olmuş hibridlər 2022-ci ilin yanvar ayının birindən 18% ƏDV idxalından və satıldığı zaman 18% ƏDV-dən azad olunmuş olacaqlar. Yəni siz 2022-ci ilin yanvar ayından hibrid Santa Fe alanda qiymət nədirsə onu alacaqsınız. Onun 18% ƏDV-sini ödəməyəcəksiniz. Bu artıq avtomobili sizə daha uyğun qiymətə gətirib çıxaracaq. Yəni bu 80 min qiyməti ƏDV daxildir də, tutaq ki. Amma təsəvvür ki, ondan 18%-i çıx, artıq kifayət qədər yaxşı qiyməti olur. Amma nə qədər qiyməti aşağı düşsə də ƏDV-yə görə, bura məncə üstü bağlanmalıydı.
Siz necə fikirləşirsiniz, şərhlərdə yazın. Deməli belə. Arxada nə dəyişib? Mən sizə bir şey deyim. Arxada mənim avtomobilimin arxa oturacağına baxanda bu daha hündür olub. Dərinin keyfiyyəti məndə olandan daha yaxşıdır. İnsafən deyəcəm. Amma bu eyni olaraq qalıb, yəni bura qədər siz çəkə bilirsiniz ki, 3-cü sıranın şey rahat olsun, ayaq hissəsi rahat olsun. Amma 220 voltluq naqil oyuğu və 2 dənə USB burada qalıblar. Sadəcə onun bunların üstünü bağlamayıblar. Məndə olanda isə burada belə üstlərini bağlamışlar. Keçirik ortaya, ortada da rahat oturmaq olar. Hə, bu da hündürdür və burada oturursan və boss kimi istəyirsən oturacağı belə qabağa çəkə bilərsən öz rahatlığın üçün. Bu hissəni də belə açırıq, yəni burada da belə bir şey dəyişməyib, amma əlvi vuranda naxışlar eynidir, amma dərinin keyfiyyəti nappa dəri bu arada var, bax bu hissədə, hə, nappa dəri və dərinin keyfiyyətindən baxanda görürsən ki, yaxşıdır, hətta yaxından baxıram belə. O, yaxşıdır, məmkindən daha yaxşıdır burada dəri. Yəni bu avtomobil artıq premiuma yaxınlaşır, tam premium deyil, amma premiuma yaxınlaşır. Burada işıqları LED eləyiblər, burada da belə LED-di, məndə də LED idi, amma biraz tündləşdirilmiş LED-di. Yəni sözün açığı belə xoşuma gəldi, arxa hissəsi. Keçirik önə, ön daha maraqlıdır, mən sizə deyim. Ön hissəsi mənim çox xoşuma gəldi. İlk dəfə olaraq Hyundai Ioniq-da biz onu çəkmişdik. Daha sonra Hidrogen Nexo-da istifadə olunan bax, bu cür panel və bu cür alətlər. Ekranı. Deməli belə, bu bizə nə imkan verir? Bu artıq iki mərtəbəli olur. Təbii ki, burada oturanda siz o ikinci mərtəbənin, daha sonra birinci mərtəbəni görmürsünüz, amma o tərəfdən oturan sərnişin artıq bunun ikinci qatının olduğunun, 12 voltluq və bir USB-sinin də olduğunu görəcək və burada siz müxtəlif əşyalarınızı qoya bilərsiniz, amma telefonunuzu yox. İkinci məqam, burada artıq düymələr daha premial təsir bağışlayır. Biraz düzü plastikdir, alüminiuma oxşayır. Xəritəni, navigasiyanı və s. bir düyməsi ilə elə bura yerləşdirə bilirsiniz. Radio olsun və ya ayar settings, yəni ayarlamalar olsun, hamısını buradan eləyirsiniz. Üstəgə hava vurucularını bax bu cür belə alüminiumu oxşayan belə idarə etmə paneli ilə auto hold, sükan qızdırıcısı, yeri gəlmişkən arxa qızdırıcılar da var və arxa oturacaqların qızdırıcısı da var. Burada da deməli sərnişin üçün oturanda sürücü və sərnişin üçün də həm oturacağın soyudulması, həm də qızdırılması var və düymələri də bax burada yerləşdirilib. Drive mode şaybası da buradadır. Biz artıq dəyişəndə tam rəqəmsal alətlər panelində o da belə çox qəşəng dəyişir. Eyni şey birinci dəfə Ioniq-də, sonra Hidrogen-də olan Nexo-da, daha sonra Palisade-də, daha sonra Tucson-da, indi isə Santa Fe-də görürük. İndi keçirik avtomobilin bu hissəsinə. Ləzzətli də, ha? İndi özümkünə oturanda belə ürəyim sıxılacaq. Audio sistem Krell-dir və burada da Krell yazılıb. 3,5 litrlik olan Santa Fe-də Azərbaycana gəlmir. 7 pilləli sürətlər qutusudur, 2.5-də 6 pilləli sürətlər qutusudur. Avtomat, robot avtomat, 2 keçiricilik, bax, belə bunu bu cür yerləşdiriblər bura düyməli. Burada isə mənim ən çox xoşuma gələn məsələ sizcə nədir? Sound of Nature var. Təbiət səsləri. Burada list düyməsini basırsan, deyirsən qardaş, mən yağışlı gün vermərəm. Uzun müddətdir ki, mən təbiət səslərini dinləyə-dinləyə yatır və ya avtomobilimi idarə edirəm. Bu, adamın əsəblərini konkret olaraq sakitləşdirir. Bax, burada da elə bir ki, Turalın efinə qulaq asıblar, nədirsə bilmirəm. Buna əlavə vermirəm. Mən bilmirəm niyə bunu eləyiblər. Bax, kafe səsi. Sizə bir bu hava yaratsın. Düzə, maşının içində kafe səsini neynirəm? Təbiət səsi daha məntiqli idi. Ocaq. Amma Tesla'da burada ocağı yanır, kaminin şəkili olur, o daha təəssürat bağışlayır, biraz daha belə də şey eləyir. Və ikinci məsələ passenger talk məsələsidir, biz bunu Palisade-də göstərmişdik. Palisade-də onun deməli, mənasını mən görürəm sözün açığı, nəyə görə? Çünki
Palisade həqiqətən böyüdür. Burada 3-cü sırayla danışmaq üçün hər hansı bir problem yoxdur. Bax, səsim də artıq biraz qəribə çıxmağa başladı. Çünki mikrofonla işləyir ona görə. Bu 3-cü sırada olan adama abala nə deyirsən demək üçündür. Phone projection burada Apple CarPlay və Android Auto simsiz deyil. Naqilləndir. Bax, bu 2021-ci ildə simsiz Android Car və Apple CarPlay, daha doğrusu Android Auto və Apple CarPlay olmalıydı. Klimat kontrol olsun, deməli navigasiya olsun, bu var, amma bu navigasiya bizdə işləmir. Hyundai Live deyilən bir məsələ var. Hyundai Live nədir? İnternetə qoşulandan sonra xəritədə sizə yaxın olan parking, sizə yaxın olan yanacaq doldurma məntəqəsi, tıxac məlumatları, hava məlumatları hamısı onlayn gəlir. Amma bu sistem Koreyada işləyir. Amerika'da işləyir, Azərbaycanda yox. Azərbaycanda siz onu Android Car'ın, Android Auto və Apple CarPlay'in üzərindən edəcəksiniz. Amma belə pis deyil, Siz deyil, navigasiyan burada var, amma Azərbaycan xəritəsini niyə eləməyiblər, amma başa düşünməm. Yəni, hazır olan monitordur, amma onu əvvəllər yeri gəlmişkən Azərbaycan dilində sırf ştat navigasiyasını, ilk dəfə Avto Azərbaycan gətirib Azərbaycana. Heç kimdə xəritə yox idi. Hamı əlində disk, flashka, USB ilə gəzirdi. Onlar da var idi. Keçirik orta hissəyə. Zolağı tanıma, zolağı saxlama, qarşıdakı avtomobillə ara məsafəsi və qəfil tormozlama sistemi var. Onu da siz burada həm head-up display-də görürsünüz, həm də burada görürsünüz. Paxıllandım. Məndə də olsaydı yaxşı olardı. Daha sonra bütün onların düyməsi də burada yerləşdirilib. Məndə olan baxanda, mən plastika baxanda bu plastik daha keyfiyyətlidir. Bir dənə cip buradadır. Burada da USB və simsiz yükləmənin düyməsi var. Sonra fikirləşdim, abi, görürsən, bu simsiz düymə, simsiz yükləmə hardadır? Sonra yerini tapdım. Qardaş, buradadır. Vəssalam. Yəni, belə qoyanda yerini dəvirə. Ama getdi, falan etdi. Amma bunun bir dənə minusu var. Əgər simsiz Android Auto və Apple CarPlay olsaydı, sən bunu bura qoyursan və simsiz qoşulursan bura, onda sənə üçün daha yaxşı olur. Mən bunu bura qoydumsa, toka qoydumsa simsizə, mən bunu burada necə işlədim? Düzdür, biraz məntiq düz gəlmir də. Yəni, mənəcə Koreyalılara bu haqda məlumat vermək lazımdır ki, simsiz Android Auto və Apple CarPlay bura gəlsin. Sükan yaxşıdır, amma mexanikadadır. Qiymət 80 mindir bu arada. Amma önün hissəsinin alətlər paneli xoşuma gəldi. Tucson çəkmişdi. Elə o Tucson Ioniq-də olduğu kimi. Belə isə biz bu maşını artıq məncə sürməliyik. Beləliklə Santa Fe ilə hərəkətə başlayaq və ən maraqlı məsələlərdən biri odur ki, biz bunu Tucson'da da göstərmişdik, Grandeo'da da göstərmişdik. Avtomobilin dönmə işıqlarını yandıranda artıq sol tərəfdə gələn nəqliyyat vasitəsinin bucağını bax belə ön alətlər panelində görürük. Üstəgəl həmin displaydə avtomobilimizin sürəti də göstərir. İndi isə sağ tərəfə dönmə işıqı yandıranda maşının sağ tərəfini göstərdi. Həm buradan görmək olur sağı, həm də ön alətlər panelindən görmək olur. Bu çox yaxşı bir şeydir. Həm sən kör zonavı görürsən, bəzən olur mən öz avtomobilimlə gedəndə. Mən belə gedirəm və kör zonamda olan maşına baxanda və fikirləşirəm ki, yəni nə üçün mən onu görə bilmirəm. Yəni, ya balaca bir güzgü alım ki, o kör zonamı görsün. Amma kör zonamın bu cür göstərilməsi super bir şeydir. Və bu dəqiqə zolağı tanıma funksiyası aktivdir və zolağı tanıyır. Yəni, sol tərəfimdə, sağ tərəfində olan zolağı görür, altında hərəkət sürətini görür. Sözün açığı, o hərəkət sürətini biraz da yerini dəyişmək olardı. Amma yenə də pis deyil. Təəssürat nədir? Yəni, artıq sükanı tutmaq barəsində xəbərdarlıq edir, yəni çıxanda. Təəssürat nədir? Mən sizə deyim ki, 6 pilləli sürətlər qutusu bəlkə də 2019-cu il üçün çox yaxşı bir şey idi, söhbət idi. Amma indiki halda mən elə hesab edirəm ki, 6 pilləli sürətlər qutusu olmamalıdır. Artıq 7 pilləli olmalıdır. Nəzərə alsaq ki, bazarda 2 turbo, 8 pilləli artıq sürətlər qutusu olan avtomobillər var. Məncə bura, yəni 6 pillə daha azlıq təşkil edəcək. Çünki
2.4 motordur. Bu turbo motor deyil. Smart Stream məhərik. 2.4 turbo, 6 pilləli sürətlər qutusu, bəlkə də nəyəsə uyğun ola bilər, haradasa. Amma mən artıq neçə ildir Santa Fe sürən kimi deyim ki sizə, yəni biraz mənə şey gəlir, qəribə gəlir artıq 6000-ə, çünki bu qənaətə də təsir göstərir. İstehsalçı deyir ki, 100-ə 12 litr yanacaq sərf edəcəksən. Artıq kör zonada avtomobil var, head-up display-də görsədir, şüşədə göstərir və görmək olur ki, bizim o biri tərəfimizdə avtomobil var. Yəni, kör zonasında adam var. Bir dəfədən yaxşı deyir, məsələn, döndüyün zaman sənə göstərir ki, işıq, orada bir avtomobil var və ya piyada ola bilər. Kör zonada təhlükə var deyə artıq sən burada dönmə işığını yandıranda görürsən. Bəzi sürücülər güzgüdə görmür, amma burada görmüş olacaq. Bu bir tərəfdən yaxşıdır. İndi bir nahamarlığı keçək, görək orada necədir? Ya, yumuşaqlığı yaxşıdır. Deməli, askı sistemini düzəldiblər, askı sistemində uyğunluqlar yaradıblar, daha yumuşaq eləyiblər. Yəni, mənim avtomobilimə baxanda daha yumuşaqdır. Mənim avtomobilimə baxanda, mənim Santa Fe-mə baxanda daha yumuşaqdır. Yəni, bunu tam səmimi sizə deyə bilərəm. Bu avtomobil daha yumuşaqdır. Səs izolyasiyası, baxın, bu kənardan olan səslərdir. İndi isə bu səs izolyasiyası. Yəni, səs izolyasiyası əvvəlki kimidir. Amma sürətlənmə. Düz tez sürətlənir, amma bu o deyil. Yəni, mən sizə bir şey deyim ki, bu 7 pilləli olsaydı. 7 pilləli olsaydı. Daha yaxşı olardı. Mənə görə belədir ya. Yəni, əgər siz 6 pillə ilə şey olacaqsınızsa, yəni, qənaət olacaqsa sizin üçün, kifayətlənəcəksinizsə, okey, orada heç bir problem yoxdur. Amma mən Santa Fe sürən kimi deyirəm sizə ki, 3-5 motorda 7 pillədir. Amma şeydə 6 pillə, məndə özümdə olanda 6 pillədir. 2-4 motor eyni sürətlər qutusudur. Sadəcə burada düyməli də orada düyməsiz idi. Mən onunla 100-ə 9.5 10 litr yanacaq sərfiyyatımdır. Qarışıq çıxıldı. O Santa Fe-də. Burada isə zavod 12 göstərir. Mən bilməm, buradan 12-dən daha aşağı ala bilərəmmi, yoxsa yox. Bəlkə də ala bilərəm. Amma mən benzin 95 tökürdüm. Bax, son 2 həftədə 92 tökdüm. O maşın daha motorun səsindən oturmaq olmurdu. Həqiqətən səsdə olur. 92-də. Ona görə 95 dökün. Belə isə rahatdır. Mənim Santa Fe-mən, əvvəlki Santa Fe-mən yumuşaqdır. Daha müasirdir. Design fresh-dir, yəni təzədir. Bir çox elektrik şeyləri var, üstünlükləri var. Monitor təzədir. Zolağı da tanısın, zolaq üzrə sənə idarə etmədə kömək eləsin. Bütün bunların hamısı var. O qaytarır mənə təzən zolağa. Özü təzən zolağa qaytarır. Dönmə işığını yandıraq ki, rahat döngə eləyə bilək. Çünki zolağdan çıxmağa başlayanda, döngə işığı yandırmadan zolağdan döngə eləyəndə artıq şey yaradır səndə. Yəni, problem yaradır biraz. Qaytarır sənə öz zolağı var. Amma zolağı tanıması mükəmməldir. Yəni, sağ, sol, bütün zolaqları tanıyır. Dərhal sənə üçün şey eləməyə başlayır. İdarə eləməyə başlayır onları. Gəl sport rejimə qoyaq. Qoyduq sport rejimə. Gördü, biraz fikirləşdi. Yəni, biraz məncə, mənə elə gəlir ki, burada biraz sürətlər qutusu bir pillə artıq olsaydı, məsələ həll olunmuşdu. Nahamarlıqları yaxşı keçir, yumuşaqdır. Oturacaq elə əvvəlki Santa Fe-də olduğu kimi tam qucaqlayır, amma dəri keyfiyyəti həqiqətən çox yaxşıdır. Burada da dəri əvəzləyicisini çox yaxşı eləyiblər. Yəni, hiss olunur ki, keyfiyyət hiss olunur. Daha sonra bu hissənin panelinin olması, simsiz sadəcə Android Auto, Apple CarPlay-in olması biraz adamda sual yaradır ki, bunu elə də, simsiz elə. Çünki mən burada simsiz elektrik yükləməsi eləyirəmsə,
mən oraya qoşulmayayım da, indi təkrarçılıq olmasın. Yəni bunların hamısı olsaydı çox yaxşı olardı, amma belə təəssüratım nədir Santa Fe haqqında? Son olaraq təəssüratım nədir? Bu avtomobil bir üst Santa Fe'ye keçmək üçün səbəb ola bilər. Yani bundan önce 2019, mən elektrikə keçməsəydim, keçərdim mi Santa Fe'ye? Keçərdim, amma hibridinə. Bilirsiniz ki, hibridi də gəlir. Dizayn sizə emosiyalar bəxş etsə də, sürüş emosional sürüş deyil. Yəni bu sırf ailə avtomobilidir. Yəni, siz bundan ailənizlə uzun məsafələrə qət edə bilərsiniz. İşə gedə bilərsiniz, işdən gələ bilərsiniz, dostlarınızla, yaxınlarınızla bu avtomobillə məsafələr qət edə bilərsiniz. Yəni təbii ki, əvvəl Koreyalılar A məntəqəsindən B məntəqəsinə qədər qət etmək üçün bir avtomobil fikirləşirdilər, bir avtomobil istehsal edirdilər. Amma indi elə deyil. Yəni indi artıq avtomobil sırf həm də komfort göstəricisi olur. Və ona görə bundan bir artıq bir premiallıq əlavə edirlər. Yəni bir artıq bu sürdüyüm və test etdiyim 3-cü Santa Fe olduğuna görə, Santa Fe-lər arasında fərq eləyə bilər. Mənim 1-ci Santa Fe-m bundan daha bir 3 dəfə daha sərt idi. Bu mənim Santa Fe-mdən, indiki Santa Fe-mdən daha yumşaqdır. Amma sürətlər qutusu və motor eynidir. Amma böyüdü. Təkər məsafəsi böyüdü və uzunluğu böyüdü. 3-cü sırada oturanları yenə də orada uşaqlar əyləşəcəklər. Amma böyük ölçüdə uşaqlar artıq daha rahat əyləşəcəklər. Yəni bu sırf sabitlik tərəfdarı olan bir şəxslərin, ailə sahiblərinin avtomobilidir. Bəs sizin yenilənmiş, restyling edilmiş Santa Fe xoşunuza gəldi mi? Şərhlərdə yazın, oxuyaq. Şəxsi fikrimdir, mən bir üst Santa Fe-yə keçsəydim, Santa Fe hibridə keçərdim. Siz nə edərdiniz? Növbəti avtobazda görüşərik. Qismət olsa.